Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhərlərindən biri olan Gəncə şəhərində sənətkar ailəsində anadan olmuşdur və bütün ömrü boyu orada yaşayıb yaratmış. O təhsilini Gəncə mədrəsələrində almış, daha sonra şəxsi mütaliə yolu ilə orta əsrin elmlərini mükəmməl öyrənmiş. Xüsusən də yaxın şərq xalqlarının şifahi və yazılı ədəbiyyatına yaxından bələd olmuşdur. Türk dilindən başqa ərəb və fars dillərini də mükəmməl bilən şairin Yunan dili də tanış olduğu, həmçinin qədim Yunan tarix fəlsəfəsini, astronomiya və tibb elmlərini yaxşı mənimsədiyi əsərlərindən aydın görünür. Ömrü boyu Gəncədə yaşamış, saray şairi olmaqdan imtina etmiş, öz halal zəhməti ilə dolanmışdır və 1209-cu ildə Gəncədə vəfat etmişdir. Nizami Gəncəvi poemalarında istifadə etdiyi mənbələrdən bəzilərinin adlarını çəkir. Dünyada nə qədər kitab var belə, çalışıb, əlləşib gətirdim ələ. Ərəbcə, dəricə yeri düşərkən Buxari, Təbəri əsərlərindən oxudum, oxudum, sonra da vardım, hər gizli xəzinədən bir dür çıxardım. Əlimə yetişən hər bir varaqdan nüxsələr bağladım. Mən zaman zaman ondakı fikrimi saldım sahmana. Dedim ki, qoy onu düzüm dastana. Oxuyan bəyənib, afərin desin, ariflər, alimlər mənə gülməsin.